Kaş sənin yerinə gülü sevəydim. O mənim ömrümə sə yatardı. Hiss edib sevgimi təravəti ilə mən gələn yollara ətir saçardı. Kaş sənin yerinə daşı sevəydim. O tutub sevgimdən muma dönərdi. Ayağımın altında toza dönsə də hopardı cismimə yenə sevərdi. Kaş sənin yerinə ayı sevəydim. Baxıb pəncərəmə növbə çəkərdi. Səmada ulduzlar sayrışsa belə yenə məni sevib məni seçərdi. Kaş sənin yerinə dərdi sevəydim. Ömürlük yanımdan getməzdi mənim. Hər dərdim gözümdə dağa dönərdi. Baxdıqca gözümdən itməzdi mənim. Utanma sual verərdən özünə. Kim ürək yandırıb, kim sevib əsas? Gəl yıxma üstümə günahlarını, arada vicdanın səsinə qulaq as. Mat-mat yanıb baxma üzümə. Bir zəhmət əlli çıxar.